ki, Ermənistan bizim torpağımızdır. Albert Adarınovun əl işi Bakıdadır. DTX Ruben Vardanyanın həbsi ilə bağlı məlumat yayıb. Tərəflərin geniş tərkibdə görüşüb. Nəzərdə tutulan nəticə. İrəlidə hardasa bir mina partladı. Gününə qədər mövcud olan qondarma rejim. Bunların xəstəliyi var budur. Xəbərlərin 21:30 olan buraxılışı ilə qarşınızdayıq. Ölkə və dünya gündəminin ən vacib hadisələrindən xəbərdar olacaqsınız. Axşamınız xeyir olsun. Studiyada Aynur Əliyevadır. Əmi, xala, bibi və dayı uşaqlarının evliliyinə qoyulan qadağa qüvvəyə minir. Bununla bağlı Prezident İlham Əliyev Ailə Məcəlləsinə edilən dəyişikliyi təsdiqləyib. İnzibati Xətalar Məcəlləsinə edilən digər bir dəyişikliklə 16 yaşına çatmayanlarla nişanlanan şəxslər 2000 manat cərimələnəcək və həbs olunacaq. Eyni zamanda yetkinlik yaşına çatmayanların toy və nişan mərasimlərini keçirənlər 13000 manata dək cərimələnəcəklər. Qanunlar 2025-ci il iyulun 1-dən qüvvəyə minəcək. Məlikə Abbaszadə Dövlət İmtihan Mərkəzinin İdarə Heyətinin sədri təyin edilib. Bununla bağlı Prezident İlham Əliyev sərəncam imzalayıb. Qeyd edək ki, Məlikə Abbaszadə Dövlət İmtihan Mərkəzinin Direktorlar Şurasının sədri idi. Artıq sülhün vaxtıdır. Bu sözləri Birləşmiş Ştatlar Dövlət Departamentinin mətbuat katibi Matthew Miller keçirdiyi brifinqdə deyib. Onun sözlərinə görə Birləşmiş Ştatlar bu istiqamətdə işlərini davam etdirir. Bundan başqa Miller Ermənistan və Avropa İttifaqı arasında olan viza tələbinin ləğvi barədə suallardan yayınıb. Qeyd edək ki, İttifaq Ermənistanla vizasız gediş-gəlişlə bağlı danışıqlara başlayacağını bildirib. Amerika Birləşmiş Ştatları Azərbaycan və Ermənistan arasında sülh razılaşmasına nail olmaq üçün fəaliyyətini davam etdirir. Ermənistan və Azərbaycan sülh sazişi istiqamətində mühüm irəliləyişlərini davam etdirirlər. Biz bu prosesi dəstəkləməyə sadiqik. Artıq sülhün vaxtıdır. Biz bu sazişə nail olmaq üçün çalışmağa davam edirik. Sülhü dəstəkləyirik deyən Amerika Birləşmiş Ştatları Ermənistan Müdafiə Nazirliyinə nümayəndə təyin edəcək. Nümayəndə bu il fəaliyyətə başlayacaq. Birləşmiş Ştatların bu ölkədəki səfirliyindən bildirilib ki, Birləşmiş Ştatlar Ermənistan Müdafiə Nazirliyinə nümayəndə təyin etməklə Ermənistanın təhlükəsizliyinə dəstək verəcək. Bu əməkdaşlığın inkişafı iki tərəfli əlaqələrin möhkəmlənməsi baxımından da faydalıdır. Səfirlik o cümlədən həmin nümayəndənin fəaliyyətini Birləşmiş Ştatlar Dövlət Departamentinin maliyyələşdirəcəyini və onun bu il ərzində işə başlayacağını bəyan edib. Yayılan açıqlamada göstərilib ki, artıq bu vəzifəni icra edəcək şəxsin adı məlumdur. Həmasla müharibəyə davam edəcəyik. Bunu Birləşmiş Ştatlarda səfərdə olan İsrailin baş naziri Benyamin Netanyahu deyib. O bu səfərin həm Həmasa, həm də bütün dünyaya mesaj vermək baxımından vacib olduğunu vurğulayıb. Əlavə edib ki, hazırda əsas məqsəd bütün girovların azad edilməsidir. Bu, mühüm səfərdir. Çünki burada verdiyimiz mesajlarla bütün dünyanın diqqətinə çatdıracaq ki, bütün girovlarımızın azad edilməsi bizim əsas məqsədimizdir. Bugün biz daha iki İsrailli girovun öldüyü xəbərini aldıq. Onların hamısını geri qaytarmaqda qərarlıyıq. Hamasa çox güclü təzyiq edirik. Məqsədlərimizin hamısına çatana qədər də müharibəyə davam edəcəyik. Təkcə NATO ölkələri ilə deyil, digər dövlətlərlə də təhlükəsizlik sazişləri imzalayacaq. Bu sözləri Ukraynanın prezidenti Volodymyr Zelenski xalqa müraciəti zamanı deyib. Bildirib ki, bu sazişlər sayəsində ölkəsinin müdafiəsi güclənəcək. Bizim komandamız Ukrayna üçün 4 yeni təhlükəsizlik sazişi hazırlayır. Tezliklə danışıqlara başlayacaq. Sənədləri imzalamaq üçün kifayət qədər tez hazırlayacaq. Bu sazişlər müdafiə, maliyyə və humanitar əməkdaşlığı əhatə edəcək. Demək olar ki, 30 belə sazişimiz olacaq. Avropa İttifaqı müharibə siyasəti aparmır, təşkilatın ali nümayəndəsi Josep Borrell belə deyib. O bu açıqlamanı Rusiyanın xarici işlər naziri Sergey Lavrovun səsləndirdiyi fikirlərə cavab olaraq söyləyib. Əlavə edib ki, əksinə, Rusiya Ukraynada apardığı müharibə ilə BMT nizamnamələrini pozur.
Rusiya Birləşmiş Millətlər Təşkilatının nizamnaməsini pozan təcavüzkar, Ukrayna isə özünü müdafiə kimi fundamental hüququndan istifadə edən qurbandır. Avropa İttifaqının siyasəti müharibə yönümlü siyasət deyil. Buna dair ittihamları qəti şəkildə rədd edirik. Birləşmiş Millətlər Təşkilatı Təhlükəsizlik Şurasının iclasında Sergey Lavrov Avropa İttifaqının siyasətini müharibə siyasəti adlandırıb. Mən isə deyilənlərin həqiqət olmadığı mesajını ötürmək istəyirəm. Ötən gün Bakının Suraxanı rayonunda az yaşlını girov götürən atası imiş. Məlumata görə hadisə Hövsan qəsəbəsində 76 nömrəli məktəbin yaxınlığında yerləşən binada qeydə alınıb. Əvvəllər məhkum olunan Xosrov Əhmədov öz az yaşlı övladının boğazına bıçaq diriyərək onu öldürəcəyini bildirib. Hadisə yerinə gələn polis əməkdaşları Xosrov Əhmədovu bu əməlindən yayındırmağa çalışıb. Dəfələrlə polisin qanuni tələblərinə və xəbərdarlıqlarına baxmayaraq o öz az yaşlı övladını öldürəcəyini bildirib. Polis əməkdaşları az yaşlının həyatını xilas etmək üçün Xosrov Əhmədovu zərərsizləşdirib. Xosrov Əhmədovun əvvəllər peşəkar idmançı olduğu bildirilib. O, ağırlıq qaldırma üzrə Azərbaycan çempionu olub və bir sıra beynəlxalq yarışlarda iştirak edib. Əhmədovun bir müddət əvvəl psixoloji problemləri olan əmisinin evini əlindən alaraq onu küçəyə atdığı da deyilir. Samur Abşeron kanalında uşaq batıb. Hadisə kanalın Qusarın Quzanqışlaq kəndi ərazisindən keçən hissəsində qeydə alınıb. Fövqəladə Hallar Nazirliyinin kiçik həcmli gəmlərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin dalğıc xilas ediciləri axtarışlara cəlb olunub. Əlavə məlumat veriləcək. Xırdalanda ər öz həyat yoldaşını çox mərtəbəli yaşayış binasından atıb. Hadisə səhər saatlarında Gənclər şəhərciyində baş verib. Aparılan araşdırmalar zamanı Ayşən Kazımovanın həyat yoldaşı 22 yaşlı Hüseyn Kazımov tərəfindən qısqançlıq zəminində aralarında yaranan mübahisə zamanı qəsdən mənzildən yerə atıldığı müəyyən edilib. Qadın xəstəxanaya aparılıb. Həkimlərin səyinə baxmayaraq o günorta saatlarında dünyasını dəyişib. Hüseyn Kazımov saxlanılıb. Faktla bağlı rayon prokurorluğunda cinayət işi açılıb. Xalq artisti Ağadadaş Ağayev balta ilə vətəndaşa xəsarət yetirib. Hadisə özəl xəstəxanalardan birinin mühafizəçisi ilə yaranan mübahisə zamanı baş verib. Mübahisə xəstəxananın müşahidə kameralarına da düşüb. Hadisə Binəqədi rayonu Əcəmi Naxçıvanski küçəsində yerləşən özəl tibb müəssisələrinin birinin həyətində baş verib. Məlumatlara görə xalq artisti Ağadadaş Ağayev evinin həyətində balta ilə iş görərkən ehtiyatsız davrandığı üçün əlindəki alət özünə dəyir. Nəticədə onun qulağı zədələnir. Bundan sonra o evinin eyvanına çıxır. Eyvana çıxan xalq artisti Ağadadaş Ağayev bu hissədə əyləşən mühafizəçidən ona həkim göndərməsi istəyir. Lakin mühafizəçi bunun mümkün olmadığını, o həkim yoxlanışından keçmək üçün xəstəxanaya gəlməli olduğunu deyir və bundan qəzəblənən xalq artisti elə əlindəki balta ilə həyətə düşür. Əlindəki balta ilə xəstəxananın həyətinə daxil olan xalq artisti Ağadadaş Ağayev bu hissədə xəstəxananın mühafizəçisi ilə mübahisə etməyə başlayır və əlindəki baltanı onun üzərinə doğru atır. Həmin balta isə xəstəxananın həyətində olan təmizlikçisinin ayağına tuş gəlir və nəticədə o xəsarət alır. Həmin hadisə isə anbaan xəstəxananın müşahidə kameralarına düşür. Ətrafdakıların müdaxiləsi ilə hər iki şəxs ərazidən uzaqlaşdırılır. Hadisədən dərhal sonra xəstəxananın mühafizəçisi Nurəddin Cəlilov zərərçəkən qismində polisə müraciət edib. Nurəddin Cəlilov ərizə ilə polisə müraciət edərək, həmin gün saat 7 radələrində gözətçi işlədiyi özəl tibb müəssisələrindən birində olan zaman paytaxt sakini Ağadadaş Ağayevin xuliqanlıq zəminində onu söyərək təhqir etdiyini, əlindəki balta ilə onu hədələdiyini bildirib. Nurəddin Cəlilov daha sonra izahatında Ağadadaş Ağayevin baltanı ona tərəf atan zaman orada çalışan Nəzakət Paşayevanın ayaq nahiyəsinə dəydiyini və xəsarət yetirdiyini də qeyd edib. Daxili İşlər Nazirliyindən həmçinin bildirildi ki, Ağadadaş Ağayev qarşılıqlı ittiham qaydasında əks tərəfdən şikayət verib. O ifadəsində döyüldüyünü bildirib. Hazırda iki tərəfin şikayətləri əsasında araşdırmalar davam etdirilir. Sərxan Abbasəliyev, Vahab İmanzadə, ARB xəbər.
Xırdalanda yerləşən çox mərtəbəli yaşayış binalarından birində baş verən yanğın sakinlərə fiziki və mənəvi sarsıntı yaşatdı. Məsələ orasındadır ki, Fövqəladə Hallar Nazirliyinin əməkdaşları vaxtında əraziyə çatdıqları halda yanğına müdaxilə etməkdə çətinlik çəkirdilər. Səbəb isə yanğının baş verdiyi hissəyə rahat şəkildə yaxınlaşa bilməmələri idi. Nətər gitsin, oradan bura gəlmək olmurdu, oradan yolundan bura gəlmək olmurdu. Söhbət yanğın söndürən avtomobildən və işinə çətinlik yaradan vəziyyətdən gedir. Dünən axşam saatlarında Xırdalanın Həzi Aslanov küçəsində yerləşən çoxmərtəbəli yaşayış binasında baş verən hadisə zamanı yanğın söndürən texnikaların hərəkətini çətinləşdirən məqam ərazidə avtomobil sıxlığı, səliqəsiz parklanma, yolun hərəkət hissəsində saxlanılan maşınlar olub. Həmişə belə basır var burada. Burada çox mərtəbəli yaşayış binaları da var. Hər hansısa fövqəladə hal baş verərsə, həm yanğın söndürən, həm təcili tibbi yardım maşınları və digər hallarda bura xilas eləmək üçün girmək də mümkün deyil. Dünən pajarını bura girə bilmirdi. Hələ pajar oyanaya, o maşınların ayağının altında uşaqlar qala bilərdi. Nə pajarını, nə təcili yardım maşınları bura girə bilmirdi. Bura çox darısqallıqdır. Bu parkovkalar, nə bilim nə, bax, girmək olmur. Bu vəziyyəti yaradanlar arasında özünü günahkar hiss edənlərə də rast gəlmədik. Hamı saxlayır, biz də saxlayırıq. Siz yer göstərin, orada saxlayıq. Desinlər bura parkovkadır, girər orada saxlayıq. Bilirsiniz nə vaxt qanun olacaq bura? Ayına gələcək. Ondan sonra qoyacaqlar bura SMS göndər, bir saatə 70 qəpik sənin balansından pul. Ondan sonra qanun olacaq. Avtomobilini qanunsuz və səliqəsiz park edənlərin hansına yaxınlaşsaq, 2-3 dəqiqəlik saxlamışıq deyirlər. Məsələ burasındadır ki, elə xaosda o 2-3 dəqiqə ərzində yaşanır. Belə vəziyyəti yaradan da Parkovşik adı ilə tanınan dırnaqarası nəzarətçilərdir. Biz öz başına deyilik, işimizi tapşırıq əsasında icra edirik deyən nəzarətçilər. Sizə kim tapşırıb burada? Bələdiyə. Bələdiyə tapşırıb? Bələ. Deyib ki, buradan... Dokumentimiz də var. Necə? Bir də kağızımız da var, dokument. Bu da onda mənki üçün də deyir, o bəsi var, qırmızı köynək. Dokument onda var. Qırmızı köynəkli şəxsə yaxın düşmək isə mümkün olmadı. Yəni, sizə kim tapşırıb bu işi? Heç kim heç nədir bunu. Bir də söz soruşan da sizə. Görünür, aparılan çəkilişin səbəbini və mahiyyətini dərk etməyən şəxslərə görə faciələrin qarşısını almaq üçün hələ çox çətinlik yaşanacaq. Yuxarı mərtəbələrdən vətəndaşların yanğın zamanı xilas edilməsi üçün xüsusi nərdivanları olan yanğın texnikalarının döyüş tapşırığını yerinə yetirməsi üçün onların qollarının sağ və sol cinahları açılması üçün xüsusi məsafələr tələb olunur. Vətəndaşlarımız isə öz avtomobillərini park edərkən bu məsafələri nəzərə almadan istədikləri yerlərdə xaotik şəkildə nəqliyyat vasitələrinin parklanmasına yol verirlər ki, bu cürə şəraitdə döyüş tapşırığını yerinə yetirməkdən ötəri xüsusi təyinatlı texnika bu tapşırıqları yerinə yetirməkdə artıq vaxt itkinə səbəb olur. Bu itkilər isə insanların həyat və sağlamlığının yanğından zərər görməsinə, o cümlədən əmlakın yanğından məhv olması kimi xoşagəlməz hadisələrlə nəticələnir. Qurum rəsmisi əhalini diqqətli və məsuliyyətli olmağa səsləyir. Məsuliyyətsizlik təkcə başqalarının yox, özümüzün və doğmalarımızın da həyatını təhlükəyə atır. Gülnar Ələmdar qızı, Şamo İsmailov, Manaf Əzizli, ARB Xəbər. Donald Trump öz mənfəətləri üçün qaydaları pozan fırıldaqçıdır. Birləşmiş Ştatların vitse-prezidenti Kamala Harris belə deyib. O, Demokratlar Partiyasından prezident seçkisinə namizəd olmaq üçün iddialı olduğunu, qalib gəlmək üçün əlindən gələni edəcəyini diqqətə çatdırıb. Qarşıdakı günlərdə mən sizinlə birlikdə Demokratik Partiyamıza, millətimizi birləşdirmək və seçkidə qalib gəlmək üçün əlimdən gələni edəcəm. Çoxlarınızın bildiyi kimi mən vitse-prezident, eləcə də senator seçilməmişdən əvvəl baş prokuror idim. O zaman mən hər cür cinayətkarı görmüşəm. Öz mənfəətləri üçün qaydaları pozan fırıldaqçılar qarşıma çox çıxıb. Ona görə də Donald Trump kimi insanları çox görmüşəm. Qarşıdakı 106 gündə görüləsi işlərimiz çoxdur. Noyabrda keçiriləcək prezident seçkisində Demokratlar Partiyasından iki namizədə eyni vaxtda qalib gəlmək üçün unikal fürsət yaranıb. Bu barədə Birləşmiş Ştatların 45-ci prezidenti Donald Trump özünün Truth Social hesabında bildirib. Bu demokratların bir deyil, eyni anda bir ildə iki namizədini məğlub etmək üçün unikal imkandır deyə o paylaşımda qeyd edib.
Hazırda bütün dünyanın diqqəti Birləşmiş Ştatlarda noyabrda keçiriləcək prezident seçkisindədir. Son vaxtlar reytingləri kifayət qədər yüksələn prezidentliyə namizəd Donald Trump'ın yenidən Ağ Evə rəhbər seçilməsi onun dünyada davam edən münaqişələrə son qoyacağı məsələsini gündəmə gətirir. Çünki o prezident olacağı təqdirdə hazırda davam edən Ukrayna-Rusiya və İsrail-Həmas münaqişələrinə qısa müddət ərzində son qoyacağını deyib. Bunun reallaşması nə dərəcədə mümkündür? Sualın cavabını tapmağa çalışmışıq. Birləşmiş Ştatlarda Donald Trump'ın yenidən prezident seçilmə ehtimalı və bu posta yerləndikdən sonra vəd etdiklərini necə yerinə yetirəcəyi dünya gündəmində olan mövzulardandır. O, həm Putini, həm də Zelenskini çox yaxşı tanıdığını bildirərək Ukraynadakı müharibəni 24 saat ərzində bitirəcəyini açıqlayıb. Lakin Birləşmiş Ştatların 45-ci prezidenti münaqişənin həlli yolları haqqında fikirlərini ictimailəşdirməyib. Analitiklərin fikrincə Ukraynanın müharibədə əsas dəstəkçisi sayılan Birləşmiş Ştatlarda Trump'ın hakimiyyətə gəlişi ilə bu məsələdə hansı siyasət yürüdəcəyi maraqla gözlənilir. Trump söz verib ki, hakimiyyətə gəlsə, prezident seçilsə, bütün dünyada baş verən müharibələrə son qoyacaq. Onun proqramları da var, onun layihələri də var bundan bağlı. Amma onu da yaddan çıxarmayaq ki, bir çox prezidentliyə namizədlər Amerikada seçki qabağı kampaniya dövründə müxtəlif vədlər verir. Və bu vədlər bir çox hallarda yerinə yetirilmir. Çox güman ki, Trump bunu edəcək. Amma nə şəkildə, nə formatda hələ məlum deyil. Donald Trump'ın hazırda davam edən və 40 minə yaxın insanın öldüyü İsrail-Həmas münaqişəsinin həlli ətrafında da müəyyən fikirləri var. O, bir müddət öncə İsrailin baş naziri Benjamin Netanyahu'nun Qəzzadakı davranışlarını bəyənmədiyini, müharibənin həll yollarından biri kimi İsrailə göndərilən silah yardımlarının azaldılmalı olduğunu açıqlayıb. Politoloqların fikrincə Trump'ın hakimiyyətə gəlişi Birləşmiş Ştatların İsraillə münasibətlərində ciddi dəyişikliklərə səbəb olmayacaq. Çünki Tel-Əviv Ağ Evin yaxın şərqdə ki, ən güclü müttəfiqlərindən biri hesab olunur. Düşünürəm ki, burada Trump daha qətiyyətli şəkildə çıxış edə bilər və burada konkret olaraq iki dövlətli hərb əl planını yekunlaşdıra bilər. Orada ola bilsin müəyyən torpaq mübadiləsi ola bilər, ola bilsin müəyyən deyək ki, yerləşimlərlə bağlı dəyişikliklər ola bilər. Amma sonunda düşünürəm ki, Trump iki dövlətli hərb planı üçün digər ərəb dövlətlərinə də dəstək verməyə və milyardlarla dollar yardım ayırmağa həvəsləndirə bilər. Birləşmiş Ştatların 45-ci prezidentinin NATO ilə bağlı qərarları da maraqla gözlənilir. Çünki o, prezident seçiləcəyi təqdirdə müdafiə xərcləri hədəflərinə çata bilməyən NATO üzvlərini müdafiə etməyəcəyi barədə fikrini bir neçə dəfə təkrarlayıb. Trump hesab edir ki, blokun üzvü olan ölkələr alyansı haqlarını ödəməlidirlər. Bundan əvvəl o, Birləşmiş Ştatların NATO-ya başqa üzv ölkələrdən xeyli çox vəsait xərclədiyini və bunun ədalətsizlik olduğunu dilə gətirib. Davam edirik. Müəllimlərin işə qəbulu üzrə müsabiqənin vakansiya seçimi mərhələsinin başlayacağı tarix açıqlanıb. Təhsil institutundan verilən xəbərə görə namizədlər iyulun 26-sı saat 11:00-dan 28-i saat 11:00-ədək şəxsi səhifələrinə daxil olaraq seçim edə biləcəklər. Vakant yer seçmə imkanı əvvəlcə müsabiqədə minimum tələb ödəyən şəhid ailəsi üzvlərinə verilir. Test imtahanı mərhələsində keçid balı toplanmış namizədlər 8 vakant yer seçə bilər. Xaçmazda fərdi yaşayış evində partlayış olub. Hadisə rayonunun Nabran kəndində balondan qaz sızması nəticəsində baş verib. Həmin evdə kirayədə qalan Tovuz rayon sakinləri 33 yaşlı Elşən Müzəffərzadə, 32 yaşlı Növrəstə Namazova və 2 yaşlı Mərt Mirzəzadə müxtəlif dərəcəli xəsarətlər alıblar. Yaralılara Xaçmaz rayon mərkəzi xəstəxanasında tibbi yardım göstərilib. Bu günləri Xaçmaz rayon mərkəzi xəstəxanasının acil şöbəsinə 3 xəstə daxil olmuşdu. Xəstələr daxil olarkən diaqnozları sağ bazının yuxarı 1/3-ünün kəsilmiş yarası, sağ dirsək və sol diz oynağının kəsilmiş yaraları, uşaqda körpədə isə 2 yaşlı uşaqda isə sağ aşıq baldır oynağının bayır səthinin kəsilmiş yarası idi. Xəstələr ilkin tibbi yardım göstərilib, yaralar birinci cərrahi işlənib evə ambulator müalicəyə buraxılmışdı.
Abşeron rayonu Saray qəsəbəsində yerləşən evlərin birindən içərisində 130 min dollar və 700 qram qızıl zinət əşyaları olan seyf oğurlanıb. Əməliyyat axtarış tədbirləri nəticəsində oğurluq əməlini törətməkdə şübhəli bilinən iki Çin vətəndaşı ölkədən çıxmağa cəhd edərkən saxlanılıb. Onların üzərindən 17.306 dollar, 9.586 dirhəm, müxtəlif xarici valyutalarda olan pul əskinasları və 147 qram qızıl zinət əşyaları aşkar edilərək götürülüb. Saxlanılan şəxslər barəsində həbs qəti imkan tədbiri seçilib. Balakəndə yaşlı qadını avtomobil vuraraq öldürüb. Hadisə Balakən-Qabaqçol avtomobil yolunun rayonun Talalar kəndi ərazisindən keçən hissəsində baş verib. Belə ki, rayon sakini Ramil Mamedov idarə etdiyi Kia markalı avtomobillə yolu keçən piyada 69 yaşlı Sürəyyə Murtuzəliyevanı vurub. Qəza zamanı müxtəlif dərəcəli ağır bədən xəsarətləri alan Sürəyyə Murtuzəliyeva Balakən rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Həkimlərin səyinə baxmayaraq o xəstəxanada vəfat edib. Faktla bağlı Balakən rayon polis şöbəsində cinayət işi açılıb. Kürdəmirdə də yol qəzası olub, hadisə Bakı-Qazax yolunun rayonun Xırdapay kəndindən keçən hissəsində qeyd alınıb. Belə ki, Niva markalı avtomobil hərəkətdə olarkən sürücü qəfil idarə etməni itirib. Nəticədə avtomobil yoldan çıxaraq aşıb. Qəza zamanı nəqliyyat vasitəsində olan iki nəfər, Füzuli rayon sakinləri 28 yaşlı Asim Rızazadə və 27 yaşlı Fərid Məmmətli müxtəlif dərəcəli ağır bədən xəsarətləri alıblar. Yaralılar dərhal Kürdəmir rayon mərkəzi xəstəxanasına aparılıblar. Hazırda faktla bağlı araştırma aparılır. Sürücü solunda hərəkət edən digər avtomobili vuraraq yoldan çıxarıb. Hadisə hər hansı gözdən uzaq yerdə deyil, şəhərin mərkəzi küçələrinin birində baş verib. Hadisə Nərmanov rayonu Atatürk prospekti məhz bu istiqamətdə baş verib. Prius markalı avtomobilin sürücüsü VAZ-2107-ni bilərək yolun kənar hissəsinə uzaqlaşdırıb. Hadisə anına qədər sürücülər arasında hansı münaqişənin olduğu hələ ki dəqiq bilinmir. Çoxları Prius markalı avtomobilin icarədə olduğunu və sürücünün bu səbəbdən idarə etdiyi maşını zədələməklə də olsa belə bir əməl törətdiyini düşünür. Sükan arxasındakı şəxsin qeyri-adekvat vəziyyətdə olduğunu düşünənlər də var. Hər halda hadisəni əks etdirən görüntülər yol polisinin də nəzarətindədir və tərəflərin saxlanılması istiqamətində işlərə başlanılıb. Bir qədər sorğu apardıqda yollarda bu kimi hadisələrlə üzləşənlərin az olmadığı üzə çıxır. Görmüşəm, olur ki, düz yolda bir maşın o bir maşını sıxışdırır. Çəkir kənarda saxlayır. Kimisə yol verməyib, qarşısına çıxıb, yaxud da hansı təhlükəli manevr hərəkətləri eləyib, təkər qaldı. Sürət həddini aşırlar, sanki yarışdı, yarışdadılar. Manevrlar eləyirlər, pis sürürlər, maşın qabağında sağa sola verirlər. Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin rəsmisi deyir ki, bugün paytaxt yollarında ən çox mübarizə aparılan qanun pozuntuları arasında avtoxuliqanlıq xüsusi yer tutur. Lakin təəssüf qeyd etməliyəm ki, bəzi sürücülər yenə də kobud şəkildə yol hərəkəti qaydanlarını pozaraq həm özlərinin, həm də digər hərəkət iştirakçılarının həyat və sağlamlığını təhlükə altına atırlar. Eləcə də bu kimi qayda pozuntuları bəzən sosial şəbəkə seqmentlərində, eləcə də müxtəlif media subyektlərində yayımlanır ki, belə olduğu təqdirdə dərhal həmin görüntülər tərəfimizdən nəzarətə götürülür, araşdırılır və məsələyə hüquqi qiymət verilir. Mütəxəssislərin fikrincə, avtoxuliqanlığın qarşısını almaq üçün cərimələr kifayət etmir. Bəzi Avropa ölkələrində bunun üçün digər cəza üsulları da var. Almaniyada buna uyğun bir maraqlı cəza üsulu var və bundan belə demək olarsa hər kəs qorxur. Onlar ona idiot testi deyirlər. Yəni belə deyək də sürücünü səfeh yerinə qoymaq testi. Çünki onun elədiyi hərəkətə baxanda bizdə belə bir söz var da ki, bunu normal adam axı eləməz. Və bu prinsiplə orada belə bir üsul var. Belə hərəkət edən sürücülərdən vəsiqə alınır. Bir müddət ərzində onlarla məşğul olan xüsusi psixoloqlar olur. Onlar otururlar həmin sürücünün avtomobilinə, məsələn, uşaq kimi davranırlar ondan və həqiqətən də biraz ağıldan kəm kimi davranırlar. Məsələn, gəlib dayanırlar qırmızıda, əgər o qırmızıdan keçibsə, ona sual verirlər ki, bu hansı işıqdır? O da deyir ki, bu qırmızı işıqdır. Çünki o həm də bu insanların rəyindən asılıdır deyə, o onların dediyinə qulaq asmalıdır. Ondan sonra, məsələn, bu hansı işıqdır? Bu
yaşıl ışıqdır və soruşurlar, əgər bu qırmızıdır, sən niyə keçmişsin qırmızı ışıqda? Yəni, tam bir uşaq davranışı sərgilirlər. Ölkəmizdə bu sayaq cəza tədbirləri olmasa da, Jiqulini sıxışdıraraq qəza təhlükəsi yaradan sürücü barəsində qanunamüvafiq addımlar atılacaq. Bu addımlar həmin şəxsi məsuliyyətli sürücüyə çevirməyə kifayət etsə də, etməsə də. Səbinə Qurban, Nərmin Mayıs qızı, Vahabi Manzadə, ARB Xəbər. Bəstəkar Qara Qarayeva məxsus heykəlinin üzərində aparılan cilalanma işləri ilə bağlı sosial şəbəkələrdə görüntülər yayılıb. Görülən işlər insanlarda bir sıra suallar doğurub. Niyə heykəl üzərində hər hansı iş aparılır? Prosesi icra edənlər kimlərdir? Sual yaradan məqamlar var, rəqsənən eşdək. Qara Qarayevin şərəfinə ucaldılan abidənin artıq bərpa işləri aparılır və prosesdə memar və işçi qrupu yaxından iştirak edir. Abidənin açılış mərasimi 2014-cü ildə aparılıb. Cəmi 10 il əvvəl açılışı olan abidənin üzərində müəyyən işlərin aparılması sual yaradan ilk məqamlardandır. Buna ehtiyac duyulsa belə beynəlxalq standartlara uyğun həyata keçirilməlidir, deyir mütəxəssislər. Sosial şəbəkələrdə görüntüləri yayan memarın sözlərinə görə, heykəllərin bərpası zamanı əsas və diqqət edilməli məsələ tarixiliyin qorunmasıdır. Hər hansı ustanın bu prosesə cəlb olunması isə tarixiliyin və müəllif işinin qorunması məsələsində bir qədər şübhə yaradır. Bunu profesionallar eləməlidir. Təbii ki, bunu heykəlin üstünə durub hansısa bir alətdən onu təmizləmək, ona fiziki təsir göstərmək olmaz. Bunun üçün xüsusi kimyavi ləvazimətlər var. Onun tərkibində belə bir kimyavi tərkibidir ki, heykələ məsələn hansısa bir ziyan vurmur. Bunun üçün xüsusi ayrı ləvazimətlər var və onlarla təmizləmək olar. Sifarişçi tərəf olan Mədəniyyət Nazirliyi prosesin sadalanan qaydalara uyğun həyata keçirildiyini deyir. Bərpaya peşəkarları biz cəlb eləmişik. Bərpa həm Mədəniyyət Nazirliyi, Bakı İcra Hakimiyyəti və Bakı Abadlıq Xidməti ilə bir yerdə aparılır. Nazirlik rəsmisi abidələr üzərində aparılan işlərin şəhərin ümumi abadlaşdırılması layihəsinin bir hissəsi olduğunu deyir. Binaların fasadları ilə yanaşı, müəyyən təmir və bərpa işləri ilə yanaşı belə bir qərar oldu ki, şəhərimizdə olan heykəltaraşlıq abidələrini də biz həm təmizləyək, həm də eyni zamanda ehtiyacı olan abidələri bərpa eləyək. Baxış zamanı müəyyən elədik ki, hansı abidələr əsaslı, hansı abidələr isə icbari təmirə ehtiyacı var. Bu proses isə xüsusi bir prosesdir, xüsusi kimyəvi təmizləmələr, xüsusi kimyəvi tüntləşdiricilər, xüsusi kimyəvi qoruyuculardan istifadə edərək biz heykəli bundan sonra da uzun müddət aşınmaya məruz qalmaması üçün xüsusi qoruyucu vasitələrdən də istifadə etmişik. Qarayevin heykəli üzərində aparılan iş abidəni korlamağa yox, əksinə qorumağa yönəlib deyən qurum bu işlərdən narahat olan şəxsləri restorasiyası başa çatmış abidələrə nəzər yetirməyi tövsiyə edir. Təmir bərpa işlərinin aparıldığı növbəti heykəl isə Azərbaycan şairi Mirzə Ələkbər Sabirə məxsusdur. Burada görülən abadlaşdırma, təmizləmə və rəngləmə prosesi isə cəmi 2 günə başa gəlib. Bir müəllif tərəfindən heykəlin yaradılma prosesində nə cür yol tutulursa, eyni yolla da biz davam edirik. Yəni bu restorasiya prosesi bunun axırıncı proseslərindən biridir. Yəni heykəl əgər vaxtından tez və yaxud da hansısa bir təsirdən qaralmışsa, çirklənmişsə, onu xüsusi üsullarla təmizlənir və yenidən tona salınır. Bərpa olunmasına ehtiyac duyulan 20 heykəl var. Onlardan 3-ü qranit, 17-si bürünc abidədir. Ümumi prosesin çox vaxt aparmayacağı deyilir. Rəqsanə İbrahimzadə, Cavad Cəfərov, Vüqar Məmmədov, ARB Xəbər. Günə çatdıracağımız xəbərlər bunlardan ibarət idi. Ən son məlumatlar ARB Xəbərdən almağa davam edin. Diqqətin üçün minnətdaram. Salamat qalın. Bunların xəstəliyi var budur.